Rusiyanın TASS informasiya agentliyində onlayn formatda informasiya müharibəsi, Rusların düşüncəsində Qarabağ uğrunda döyüş adlı dəyirmi masa keçirildi. Ümumrusiya İctimai Rəyinin Öyrənilməsi Mərkəzinin təşəbbüsü ilə keçirilən görüşdə informasiya müharibəsi zamanı istifadə olunan vasitələr, Rusiya cəmiyyətinin Azərbaycanla Ermənistan arasındakı qarşıdurmaya dair xəbərlərə reaksiyası, informasiya müharibəsində tərəflərdən hansının üstün olub olmaması müzakirə olundu. Təəssüf ki, dəyirmi masa Azərbaycanlı ekspertlərin iştirakı olmadan baş tutdu. Qarabağ mövzusunun müzakirə olunduğu onlayn müzakirədə təşkilatçılar əslən erməni olan iki ekspertin Rusiyalı olduğuna diqqət çəkərək onların obyektivliyini bildirdilər. Dırnaqarası obyektiv ekspertlərin mövqeyi isə bəlli idi. Onlardan fərqli olaraq Siyasi Araşdırmalar İnstitutunun direktoru politolog Sergey Markov Azərbaycan hərbi mübarizədə olduğu kimi informasiya müharibəsində də öz gücünü göstərdiyini vurguladı. Россия должна вмешаться, и это вызвало огромную реакцию со стороны российского общественного мнения. Ermənilərin Rusiya müharibəyə qarışmalıdır ifadəsi Rusiya ictimaiyyəti tərəfindən güclü reaksiyaya səbəb oldu. Bildirdilər ki, burada böyük erməni diasporu var və onlar öz övladlarını müharibəyə, Qarabağda döyüşlərə göndərmirlər. İstəyirlər ki, Rus İvan getsin və ermənilərin əvəzinə ölsünlər. Bu mövqe kəskin negativ reaksiyaya səbəb oldu. Mən fikirləşirəm ki, bunun uzun müddətli nəticəsi olacaq. İlkin olaraq onlar qeyd edirdilər ki, bu onların suveren haqqıdır. Çünki Rusiya və BMT Dağlıq Qarabağı Azərbaycanın tərkib hissəsi hesab edir. Bu isə hüquqi aspektdir. Россия и все остальные страны ООН признают Нагорный Карабах частью Азербайджана. И вот это вот, так сказать, такой правовой аспект. Şərqşünas İqor Dimitriyev isə erməni yönümlü ekspertlərin bütün fikirlərinə rəğmən Azərbaycan Prezidenti İlham Əliyevin müharibə dövründə həm Rusiya, həm də digər xarici televiziyalara müsahibələrini yada salaraq bildirdi ki, İlham Əliyevin həm xalqa müraciəti, həm də ümumi çıxışlardakı faktlar onun güclü lider olduğunu sübut etdi. Güclü mövqe, cəbhədə baş verən hadisələri mütəmadi olaraq çox dəqiqliklə şərh etməsi və İlham Əliyevin şəxsiyyəti çox hörmətə layiq siyasətçi olduğunu nümayiş etdirdi. Rus dilində mükəmməl danışan və Rusiya ictimaiyyətinin rəğbətini qazanan Azərbaycan prezidenti Rusiya telekanallarında kütləvi erməni ekspertlərinə və siyasətçilərinə tam qalib gəldi. Görüş çərçivəsində İctimai Rəyin Öyrənilməsi Mərkəzinin rəhbəri Valeri Fyodorov mərkəz tərəfindən hazırlanmış bir sıra statistik göstəricilər də təqdim etdi.